İbn Qayyim rahimehullah deyir ki, əgər deyir qiyamət günü deyir Allah Taala əməllərin savablarını örtən pərdəni qaldırsa insanın qarşısına qiyamət günü onlar deyir zikrin savabı kimi əfzəl bir əməl görməyəcəklər. Və o zaman deyəcək bəzi insanlar deyəcəklər ki, bizim üçün ən asan şey elə zikr eləmək idi. Lakin eləyən oldu mu? Xəfifdir. Bunun kimi asan bir şey yox idi. Doğrudan da elədir. Nə böyük məşəqqət var ki, bu zikr etməkdə. Məsələn deyirsən subhanallah. Nə getdi məndən? Heç bir şey. La ilahe illallah dedi. Nə oldu? Nə qədər getdi? Yoruldun? Yox. 10 dəfə desən belə yorulmursan. Vallahi 100 dəfə desən də yorulmarsan. 2 dəqiqə, 3 dəqiqə eləyirsən, qiyamət günü nə qədər böyük bir fayda əldə edirsən. Lakin bu dünyada bir dənə böyük bir faydanı, böyük bir belə deyək ki, mükafatı əldə eləmək üçün nə qədər işləyirsən, çalışırsan ki, 5-10 manat xeyrim olacaq, ev tikəcəm, maşın alacam. Lakin axirət nemətləri, axirət sərvətləri daha üstün deyilmi qardaşım? Hə? Daha dəyərli deyilmi? Allah Taala o qədər varlıdır, o qədər lütf sahibidir, o qədər səxavətlidir ki, vallahi istədiyin qədər verər. Təmənnasız.